Məsələ budur ki, Həzrət-i Əmir demir mən harasa çatmışam. Bəzən möminlər bir həddə çatırlar ki, Həzrət-i Əmirləri bəyənmirlər. Çox narahat edici bir şeydir. Vallah çox pis bir şeydir bu şey. Keçən dəfə mənə bir nəfər mömündən danışdılar, mənim bu şeylər çox narahat eləyir. Dedilər ki, bir məsələ çıxmışdı. Dedi ki, bu cürdür. Soruşduq ki, sənin müctehidün nə deyir? Hamvuzda çox təqvalı bir mömin kimi tanıyırsınız bəzən o cür möminləri. Deyir, dedim, müctehidün nə deyir? Deyir, dedi ki, müctehidimin barədə nəzəri yoxdur, mənim öz nəzərimdir. Cırt. Daha yeridir ya, bunu gərək deyəm, mən. Müctehidimin nəzəri yoxdur, bu da mənim öz nəzərimdir. Görürsən, bəzən mömin bir həddə çatır, Həzrət-i Əmirləri görmür. Həzrət-i Əmir deyir ki, mən təqvanın kökünə çatmamışam. Çox narahat edici bir məsələlərdirlər bunlar. Odur ki, təqva ki, Allah bizdən istəyir. İndi məsələ budur, biz görməliyik. Bizim dediyimiz təqvadır yoxsa yox? Bizim olduğumuz təqvadır yoxsa yox? Həzrət-i Əmir əleyhissalam ki, məsələn, deyir, baxın, o təqvalıların hərəkətləri hamısı əhl-i beytə ziddir, ya möminlər, ayıq olun, aldatmasınlar sizi. Bədbəxtçiliyə və and ola Allaha o şəxs, and ola Allahın bu Qur'anına açıq zəlalətdədir, mərcəyi bəyənmir hökm sürür irəli. Elə dilə döyün. Onlara vurulmayın. Belə halla danışıbsa aparmasınlar ki, nağıldı bunlar hamısı. Həzrət-i Əmir əleyhissalam, yəni Əli ibn Əbi Talib əleyhissalam buyurur ki, mən bir şey bilirəm ki, heç sən bilmirəm. İndi bəzi təqvallar deyirlər ki, sən bilmirsən, mən bilirəm. Buna da lab belə o bayaq dediyimin yekəsindən düşür. Mən bilirəm nədir? Həzrət-i Əmir deyir, mən bilmirəm, bu deyir, bilirəm. Baxın, özünü təqvalı kimi göstərənlərin hamısı nədirlər? Hamısı, yəni mənzur o riyakarlardan gedir, söhbət, təqvalıların ayağından öpmək mənə şərəfdir. Artistdirlər bunlar. Nə təqva ki? İmam Sadiq əleyhissalamın zamanında baş vermiş o qəziyyəni yadınıza salın. Danışmışıq ha, bir-iki dəfə yenə yadınıza salıram. Bir dənə İmam Sadiq əleyhissalamın dostu var idi. Salamun aleykum və rahmetullah. Yaxın dostlarından idi imamın. İmamın silahdaşlarından idi. İmamın xalis şiələrindən idi. İmam Cəfər Sadiq əleyhissalamın. Bir dənə qardaşı var idi. İmama müxalif idi. İmama zidd idi. O qədər imama bu müxaliflik eləyirdi ki, artıq qardaşı utanıb məscidə gəlmirdi. Dillər məsumlarda da bu olub, İmam Sadiq əleyhissalamda da o cümlədən bir mömini görməyəndə soruşardı ki, görükmürsən, niyə gəlmirsən məscidə? Mədinənin küçələrində bu mömini gördü. Dedi, mömin, niyə gəlmirsən məscidə? Dedi, ağada, qardaşım mənim də abrımı aparıb da, qardaşıma görə utanıram gəlməyə. Dedi, nə olub ki? Dedi, sizə çox müxalifətçilik eləyir. Ona görə mən də xəcalət çəkirəm ki, mən sənin dostun, qardaşım, sənin düşmənin, məscidə gəlməyə səndən, möminlərdən utanıram. İmam buyurdu ki, o bizdə bir söz var, axı bu, neyini bölüşə bilmir ki məni ilə, niyə mənə protifdir ki, niyə mənə müxalifdir ki? Qardaşı dedi ki, ağa, deyir təqvasının çoxluğundan. Sözə bax, İmam Sadiqə ziddi. Təqvasının çoxluğundan. Deyir, imam güldü. Dedi, o necə təqvadır ki, adamı Allahdan eləyir. Allahın nümayəndəsindən eləyir. Allahın məsum imamından eləyir. O necə təqvadır? Dedi, hə, çox təqvalıdır. Həmən o zahiri təqva. Bütün günü zikr eləyir. Xoş gəlmişsən, müqəddəs ol. Bütün günü, günüzləri, oruc gecələri ibadətlə məşğuldur. Səhər görürsən, gözlərinin altı qabar bağlayıb möminin. O qədər ağlayıb gecə, alnı Həzrət Əli Nəhcülbəlağədə dediyi kimi dəvənin qabar bağlamış dizinə oxşuyur.
Cemaat da deyir təqvalıdır da. Amma İmam Sadiqə ziddi. İmam Sadiqə əleyhissalam dedi, odur mənə zidd. Təqvasından iki dənə adres dedi. Dedi, ona deyərsən ki, əgər təqvası onu Allahın imamından saxlayır, Allahın haramından niyə saxlamadı? Filan gün, filan şəhərdə, filan saatda dedi, bir dənə adım demirəm o xanımın abru getməsin. Filan xanımla zina eləyəndə təqvası onu niyə saxlamırdı? Belə təqva olmaz ki. Qəribədir. Mömini təqvası bəzi möminləri hər şeydən saxlayır. Hətta böhtan atmağa da vadar eləyir. Qeybət eləməyə də vadar eləyir. Özdə çox təqvalıdır. Bir nəfərin abrını aparır, bir nəfər üçün pərdədəri eləyir, bir nəfərin heysiyyətinə toxunur, bir nəfərin haqqına girir, bir nəfərlə müharibəyə qalxır, təqvasının çoxluğundan mərcəy məsələsinə gələndə başı inək başı boyda olur, mərcəyi bəyənmir. Necə təqvadır bu? Deyir, o mümin gəldi qardaşına, dedi ki, qardaş, İmam Sadiq əleyhissalam belə dedi, o necə təqvadır ki, onu haqdan saxlayır, əgər təqvası var idi, haramdan qalıydı da. Gördü, imam qeybdən xəbər verir də, bu da bunun qəlbin yumuşaltmadı, rahatlaşmadı. Dedi, yox, elə mən təqvalıyam, İmam Sadiq də məndən aşağı səviyyədədir. Növzən billah. Yəni, nə oldu billah? Bir müddət keçdi, o mömin yenə məscidə gəlmir. İmam Sadiq əleyhissalam yenə Mədinənin küçələrində, deyirlər, o kişini gördü. Dedi, mömin, mən dedim gəlmirsən, sən də elə bir dəfəlik getdin. Niyə yenə görükmürsən? Dedi ki, ağa, sizin o qeybdən verdiyiniz xəbəri də ona dedim. Dedim, təqva bu cür olmaz ki, səni harama salsın. Təqva odur ki, səni haramdan qorusun. Yenə də öz bildiyindədir. Dedi ki, o qardaşın hardadır sənin? Dedi ki, ağa, elə biz bayaq bir yerdə idik, məsələn də bir neçə dəqiqə bundan öncə ayrıldıq. Filan səmtə girdi, məsələn bilir də, indi piyadaçılıq dövrüdür də, gedəcək buradan məsələn tekstil niyə? Dedi ki, filan səmtə gedir, 3 dəqiqə də ayrılmışıq, 5 dəqiqə də ayrılmışıq, imam bildi ki, buradan 3 dəqiqə tekstil niyə çatmazlar. Dedi, gedək bir dənə onu mənə göstər ginən. Gəldilər, arxadan dedi ki, mənim gedən qardaşım, bax o mənim qardaşımdır o gedən kişi. İmam Sadiq əleyhissalam ona bir dənə arxadan baxdı. Deyirlər ki, o imamı görmürdü, imam ona arxadan baxdı. Çöndü, qaça-qaça başladı İmam Sadiq əleyhissalama tərəf qaçmağa. Qaça-qaç gəldi, bir neçə metrliyinə qalmış həzrəti İmam Sadiq əleyhissalamın dizlərin qoydu yerə, sürünə-sürünə gəldi, çatdı imamın mübarək ayaqlarının müqabilinə. İmam dayanmışdı, imamın ayağını öpdü, üzün qoydu imamın mübarək ayağına, dedi, bağışda, mən səni tanımamışam. İmam tutdu əlindən, durğuzdu, alnından öpdü, dedi, mübarəkdir sənin həqiqi təqvun. Bunu yola saldı, çıxdı, getdi. İmamdan soruşdular, imam, neyinə dün? İmam buyurdu ki, ona bir dənə imamət baxışı ilə baxdım. İndi hardan tapaq İmam Səccad əleyhissalamı ki, İmam Sadiq əleyhissalamı ki, İmam Zaman əleyhissalamı ki, özünə təqvalı deyib mərcəiyyətə daşatanlara bir imamət baxışı ilə baxsın, bəlkə bunlar adam olsunlar. Da yandı ürəyimin başı, da nətər deyim mən. Hardan tapaq indi İmam Zamanı? Ki gəlsin bir dənə onlara baxsın, bəlkə düzəlsünlər, mərcəiyyətin qabağında fikir sahibi olmasınlar, fəqihin qabağında fikir sahibi olmasınlar. Təqva odur ki, adamı itaətkar eləyər, təqva odur, öl ki, adamı boynu yoğun eləyər, heç kimi bəyənməz, hamısına əyri baxar, hamısına yuxarıdan aşağı baxar, belə təqva olmaz ki. Bəs Həzrət Əmir deyirdi ki, mömin gərək təqvalı ola. Təqva o təqva ki, Allah istəyir. Sənin özün toxuduğun təqva yox. Sənin özün düzəltdiyin, formalaşdırdığın, şəkil verdiyin, ad verdiyin təqva yox. Sənin mən istəmirəm davaya çəkim sözü. Amma Həzrəti Peyğəmbərin bir dənə sözünü deyəcəyəm. Haçan özvü düz gördün, bil şeytanın tələsindəsən. Özvü digərlərindən təmiz gördün, bil şeytanın tələsindəsən. Sən məhv olmuşsan, sən məhvə gedirsən, and ola Peyğəmbərin əziz canına zəlalətdəsən sən. O təqva deyil ki, başvu salasan, aşağı gedəsən. Məsələn, bir dənə məsumun adı gələndə ağlayasan.
Söz deyil ki, məsumun adı gələndə ağlamaqla adam təqvalı olmaz ki, mömin ağlanmayın bu şeylərə. İmam Hüseyin əleyhissəlamın başını kəsəndə şimr ağlayırdı, ağlamırdı. Ki gör mən kimin başını kəsirəm. Hatırlayırsınız o tarixi. İmam Hüseyin əleyhissəlamın başını kəsəndə şimr ağlayırdı. İmam Həsən əleyhissəlamı xanımı cöhdə zəhərləyəndə ağlayırdı. Hazreti Əmir əleyhissəlamın İbn-i Mülcəm başını yaralayandan sonra ağlayırdı. Məsum üçün bunlar hamısı ağlayıblar. Hamısı ağlayıblar bunlar. Elə deyil, elə deyil. Hazreti Əli əleyhissəlama olan haksızlıqlarda sahabeler çox ağladılar Hazreti Əli əleyhissəlamın yanında ki, sənə haksızlıq edin. Ama haksızlıqlarından da kalmadılar. Məsum üçün ağlamaq adama təqva verməz ki, adama təqvanı verər ki, məsum deyəndən olasan, yekəbaş olmayasan. Bu olar təqva.